Ermənistan səhv yola düşərsə, bunun nəticəsi ağır olacaq. Bu barədə Azərbaycanda səfərdə olan Türkiyənin keçmiş Milli Müdafiə Naziri, Türkiyə Böyük Millət Məclisinin Müdafiə Komitəsinin sədri Hulusi Akar Şəhidlər Xiyabanını ziyarəti zamanı jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, bəziləri Ermənistanı proksi dövlətinə çevirmək istəyir. Əgər Ermənistan bu səhv yola girərsə, 2-ci Qarabağ müharibəsində olduğu kimi yenə ağır nəticə ilə üzləşəcək. Buna imkan verməmək lazımdır. Bizim üçün vacib olan sülh, sabitlik və Qafqazın gələcəyidir. Hulusi Akar söyləyib ki, Ermənistan Azərbaycanın uzatdığı sülh əlini tutmalıdır. Regiona ən qısa vaxtda sülh və sabitlik gəlməlidir. Bunun üçün səy göstəririk. Təhriklərin, təzyiqlərin Ermənistana və bölgəyə heç bir xeyri yoxdur. Keçmiş nazir qeyd eləyib ki, Türkiyə və Azərbaycan əməkdaşlığı davam etdirirlər. Müdafiə sənayesi sayəsində əməkdaşlığımız sıx şəkildə davam edir.